lar, kvadrat köklər və həqi üslü qüvvət dərsinin e, yerdə qalanını izah edirəm. 261 nömrəli misalda ifadəni sadələşdirin deyir. Mən sizə demişdim ki, əsaslar eyni olarsa e, və toplanmasında yaxud da çıxılmasında qüvvət kiçik e, olan mötərizə xaricinə çıxardılır. E, surətdən gördüyünüz kimi C-nin üssü 4-də 1-lə B-nin üssü 4-də 1, yəni 4-cü dərəcədən kök deməkdir 4-də 1 mötərizə xaricinə çıxarddılar. Məxrəcdən də sin üstü 4-də 1. Mötərizələr içərisində olan ifadələr bərabər olduqlarına görə ixtisar gedir. Yerdə qalır və mötərizənin qırağında sin üstü 4-də 1-lər də, -də ixtisar getdikdə b-nin üzərində 4-də 1 və ya xotda b-nin 4-cü dərəcədən kökü olur cavab. 263 nömrəli misalda m-nin 0-dan kiçik olduğunu bilərək bu ifadəni sadələşdirməyimizi istəyir. Bunun üçün mən gördüyünüz kimi m kvadratı üstə gəlsin 2-ni olduğu kimi saxlamışam, lakin kökünün altındakı ifadəni bir e, kəsrdə yazmağa e, yazmışam. E, daha doğrusu e, bir kəsrdə yazdıqdan sonra e, islah olanları yaxud ixtisar e, baxın 4m-in kvadratı 8m-in kvadratı sadələşdirdim. Ordu qaldı üstə gəlsin 4m-in kvadratı üstə gəlsin 4 və bu da müxtəsər bir maddə üstündə iki ifadənin cəminin kvadratı düsturudur. Və kökün altından çıxarıram. Kökün altından çıxartdıqda m-in 0-da kiçik olduğu nəzərə alınmaq lazımdır. m/m kvadrat üstə qələ kvadratı 2-nin kvadratını kökün altından çıxartdıqda bu kvadrat olduğuna görə heç bir m kvadrat olduğuna görə heç bir dəyişiklik olmur. Burada artıq düşüb çünki ə e, kvadratla kök bu kvadratla kök ixtisar etməli də olmamalı idi və məxrəcdə m qalır 4-dən də 2 çıxır e, m-in 0-dan kiçik olduğunu bildiyimə görə qabağına mənfi yazıram yəni verilən o e, şərt yalnız burada ödənilir e, ixtisarlama apardıqdan sonra cavabın mənfi 2 olduğunu alıram 265 nömrəli misalda isə ifadəni sadələşdirməyimiz istəyir. Məxrəcə baxdıqda görərək ki, kök altında 3-cü dərəcədən, yəni 1/3 ə var qüvvət olaraq. Deməli mən sürəti də məxrəcə gətirə bilərəm. Mən bunu a³-nin kubu və bunu 2b-nin ³-də 1-in kubu şəklində yazıb kubları fərqi düsturundan, bu da eləcə kubları cəmi düsturu ilə açılsa, sürətinə məxrəc çıxsır gedər hər ikisində və 2a³-də 1 b³-də 1-nə -2a³-də 1 b³-də 1 islah gedər. Yəni bunlar ixtisar getdikdən sonra 2 dənə a³-də 2 və 2 dənə 4b^3/2 alınar və cavab 2-ni mötərizə xaricinə çıxardıq, bunu alaram. 269-cu misalda ifadənin sadələşdirdikdən sonra hansı intervala daxil olduğunu hesablayacağıq. 8-i 2 vurulsun 4 şəklində yazsam 4-dən 2 çıxar mötərizənin xaricinə 2 kök 2-nin də özünə 3 kök 2 gəldikdə 5 kök 2 edər məxrəc qalır yerində ixtisar getdikdə 2.5. 2.5 2 və 3 arasında yerləşir. 273-də isə müqayisə edəndə yer müqayisə etmək üçün hər üçünü e, eyni kök 6 dərəcəyə gətirmək lazımdır. 3 4 12-yə hər üçünə 12 ortaq rəqəm olduğu üçün 12-ni 4-ə böləndə 3-ə böləndə edir 4. 4-ün üstü 4 256. 12-ni 4-ə böləndə edir 3. 6-nın üstü 3 216 və bunda heç bir dəyişiklik olmur. Müqayisədə alınır ki, ən böyük sayı D-dir, daha sonra A-dır, ən kiçiyi B-dir. 277 nömrəli misalda isə deməli kök altında 8-in dərəcədən 3 bərabərdir a toğələyə 1 olduğunu verib və bu ifadəni sadələşdirməyimizi istəyir. Bunun e ə ana axırda nəzərə almaq lazımdı belə misallarda. Deməli mən birinci başlayaram bu birinci mötərizədən. Baxırsınız ki, 8 4 2 iki dəfə kiçilə, kiçilə, böyüyə böyüyə gedib. Yəni 8-dən 4-ə düşüb, iki dəfə böyüyüb, 4-dən də 2-yə iki dəfə böyüyüb. Deməli mən onun ə, ə, köç altında 8-i 3-cü dərəcədən, daha doğrusu 8-ci dərəcədən 3-ün üzərinə 1-in əksinə vururam. Yəni tamamlayıcısına vurub bölərəm. Tamamlayıcısına vurub böləndə a kvadratı - b kvadratı düsturundan alınır ki, kök altında 4-cü dərəcədən 3 - 1. Baxın bu iki misaldan bu bu iki ifadədən bu alındı baxırsınız ki bu elə bunun əksidir. Yəni yanındakı ilə də özü bir daha həmin düsturdur və yenəcək 2 ifadənin kvadratı fərqi düsturundan alın kök altında 3 - 1 bu ikisindən. Bu qalıb yerində bu verilən misalda ə ən axırıncı ifadədir. Bir daha görürsüz ki, yenə həmin ki düsturdur, iki ifadənin kvadratı fərqi düsturundan, yəni kök altından 3-ün kvadratı çıxıb 1 o da elədir 3-dən 1 yuxarı surət eləyir 2. Kök altında 3-ün 8-ci dərəcədən 3-ü isə aparıb verilən rəqəmin yerinə ifadəni yerinə yazdıqda birliklər ixtisar islah gedir, yerdə qalır a-da 2. 279-cu misalda bu ifadəni verib, deyir a bərabərdir kök altında 200 + kökdə 5 olarsa kökdə 20-ni a ilə ifadə et. Bunun üçün burada sadələşdirmə apardım. E, Kvadratə yüksəltdim a-nı, onda bu kökdən azad oldu və buradan, yəni bu artıqdır. Bu yolla əslində bununla da həll etmək olar, bununla da ikisi də düzdür, lakin bununla cavab olmur. E, bu cavab olur e, variantların içərisində. Bu cavablardan verilmiyib. Cavab kökdən olmayan rəqəmlər verildiyinə görə, yəni bundan istifadə etmək lazım deyil. Hansı var, variantda, hansı tip cavablar ver bilərsə, o yoluna getmək daha məqsədə uyğundur. A kvadratı - 2 = kök 5. Yəni kök 5 görsək yerinə A kvadratı - 2 qoyacağıq. Kökdə 20-ni yazıram 4 * 5. 4-dən 2 çıxır, kök 5 qalır və bu kök 5-in yerinə bu rəqəmi, bu ifadəni qoyuram A kvadratı - 2. Sadələşdirdikdə 2A kvadratı - 4. 280 nömrəli misalda ifadəni sadələşdirməyimizi istəyir. Bu tip misallarda mənim dediyim üsul daha rahat üsuldur. Əslində bu uzun misallardan sayılır, çünki ulduzla misaldır. Ona görə bu üsuldan istifadə etsəz daha yaxşı olar. Mən birinci tərəfə m deyərəm, ikinci tərəfə n deyərəm m in e n hasilidir. Yəni bu iki ifadənin bir-birinə hasilidir. Bu iki ifadə də bir-birinin tamamlayıcı olduğuna görə a kvadratı - b kvadratı düsturundan alınır ki, m kök altında 20 - 2-dir. Və kvadratları cəmi isə m kvadratı üstü n kvadratı kvadratları cəmi isə kök 6 olmur və bu kiçik kök altlar ixtisar gedir. Yəni 2 kök altında 10 üstə gəl 2 kökdə 5 və digəri mənim islah edir, yerdə qalır 16. Bu 2 verilənlənmən m üstə gəlsin n-i. Axı bu m də bu n toplan, də toplanıb da, yəni m üstə gələ n-dir. M üstə gələ n-i tapa bilərəm. M üstə gələ n aslışı m-in kvadratı üstə gələ n-in kvadratı üstə gələ 2m-dir. M üstə gələ n-i də tapanda aldığım cavabı köçə salacağam. Deməli olur 2 MN-in yerinə yazıram 20-2, M kvadrat üstəgəl N kvadratın yerinə 16 yazıram. Daha sonra sadələşdirmə apardım, alındı bu. Bu aldığım cavabı kökə salsam, bu aldığım cavabı kökə salsam bu ifadə alınar. Yəni kökə salanda alınır 4 kökdə 5 üstəgəl 12-nin Daha doğrusu ə baxın burda kökə salsam. 4 kökdə 5 + 12-ni kökə salsam bu deməli kök altında 10 üstə gəlsin kök altında 2-nin kvadratıdır. Həqiqətən də kök altında 10-la kök altında 12-nin kvadratları cəmini, cəminin kvadratını açanda 10 üstə gəlsin 2 olur. 12 hasilin kimisliyi, hasili də eləyir. 20, 2 kökdə 20. Görürsüz bu. Deməli bu kök altında 10 üstə gəlsin kök altında 2-nin kvadratı imişdi ə e, mötərizədə e, kökün altında 4 kökdə / 12 şəklində yazılır. 293 nömrəli misalda deyir ki, ifadəni sadələşdirin. İfadəni sadələşdirmək üçün e, verilənlərə, e, cavablara baxmaq lazımdır. Cavablarda e, köklərin içərisində 10 olduğuna görə mən yazıram 0.19 * 10, 0.25 * 10, 1.44 * 10. Uyğun olaraq e, kök altından çıxartdıqda cavabları gördüyünüz kimi yazmışam. E, topladıqda kökün qalır yerində qabaqdakı rəqəmlər qabaqda duran rəqəmlər toplanır, cavab edir 2.10. 296 nömrəli misalda deyir ki, ifadəni sadələşdirin, qiymətini hesablayın. E, sadələşdirmək üçün əvvəlcə e, gördüyünüz kimi mən burdan burdan kök altında 2-ni çıxartmışam və kök altında 2-ni bu kökə vermişəm. Ən kökdə yazmışam. Ona görə 2-ni 4-ə vururam, 8 və 2 kökdə 15 olub. Bu düsturdur. Ona görə mən belə yazdım ki, burdan düstur şəklində çıxardıq və kökünü yox eləyəm. Bu kök altında 5 ilə kök altında 3-ün kvadratlarının cəmidir. İslah ixtisar gedir. Daha sonra Altında gəlisin, altında √3 altında 5 üssə gələn √3-dən 2 dənə də olduğunu gördüyümə görə bura kvadrat yazıram. Bunun içini kvadratə yüksəlddikdə olur 8 - 8 üssə gələn 2√5. Bu da 8 - 2√5. Gördüyümüz kimi bir-birinin qoşmasıdır. Yəni tamamlayıcısıdır. a kvadratı + b kvadratı düsturuna görə 8-in kvadratı 64-dən 2√15-in kvadratını, yəni 60-ı çıxa bilərəm. Cavab edir 4. 302-ci misalda isəm deyilir ki, ifadəni sadələşdirin. E, bu tərəf qalıq yerində baxasaz görərsiz ki, bu e, kök altında 700 + 50 - 2-nin kvadratıdır. E, kvadratlar köklə ixtisar getdikdə bunlar e, qoşma olur. Daha to bunda 4 dü kökün dərəcəsidir. Ona görə 2-si qalıb. Bura 4 yazıram ki, 2-si qalacaq. Və bununla da bu İxtisar gedəcək. Burda e, e, kök adətən kök qalacaq ikinci dərəcədən. Bunlar da bir-birinin qoşması olduğuna görə kök altında 7 çıxılsın, 7-nin kvadratı çıxılsın, 2-nin kvadratı o deyilir. 7 çıxılsın 4 kök altında 3. Biz siz 6-cı misalda deyilir ki, hansı ifadə irrasionaldır? İrrasional olmağını bilmək üçün əvvəlcə sadələşdirmək lazımdır, daha sonra isə irrasionallıqdan azad etmək lazımdır. Sadələşdirdikdə, əvvəlcə mən irrasionaldan azad etmişəm. Ona görə 2 + √5-ə vurub bölmüşəm. Vurub böləndə sürətdə olub -2 + √5 qalır və √5-lər islak gedir, cavab verir -2-yə. B bəndində də həmçə qayda ilə elədim, cavab elədim -2. C bəndində isə C ifadəsində isə həmçə qayda ilə etdikdə islah getmir. Kök altında 10 iki dənə qalır. Deməli burada kök altı ifadə qaldığına görə irasional ifadə ilə iste ifadəsidir. 309 nömrəli misalda deyilir ki, AB 1-dir, BC bu ifadədir, AC isə gördüyünüz ifadədir. Misalı əyan olaraq görün. Açılar, Əvəlcə, a b-ni istəyir. Əvvəlcə a-nı b bunları tərəf-tərəfə vurduq. a b-ni b c-yə və onu da a c-yə vurduq. və alındı a b c-nin kvadratı. Buradan da alınır ABC-nin özü 1-ə bərabərdir. ABC 1-ə bərabərdirsə, deməli C-ni tapanda ABC-ni bölərəm AB-yə. A-nı tapanda ABC-ni bölərəm BC-yə. O birini də tapanda uyğun olaraq ABC-ni bölərəm AC-yə. Aldığım cavablar 1 kök altında 17 - 4 və kök altında 17 + 4. A - B-ni istədiyinə görə hə? A-dan B-ni çıxanda cavab verir -8. 313-cü nömrəli misalda deyir ki, x-ın 1-dən böyük bərabərdir olduğunu bilərək bu ifadəni sadələşdirin. E, x 1-dən böyük bərabərdir. O deməkdir ki, Burda görürsüz modul var. Modulda mənfi ədəd çıxmır. Əgər birdən böyük rəqəmi qoytsa modulun içi mənfi olur. Ona görə moduldu mən əks çarə ilə çıxarıdıram. Və bu kök altı ifadə 3 - x^2-nin, yəni bu e, məxrəc deməkdir. Bu mənfi lər məxrəc deməkdir. x^2-nin kvadratıdır. 3 x^2-nin kvadratında x-i yerinə birdən böyük rəqəmlər yazsaq yenə müsbət olur. Yəni ehtiyac yoxdur bunu əks işarə ilə çıxartmağa. Bunlar e, ixtisar gedir, islah gedir. Yerdə qalır 3x kvadratı və bunu da ortaq e, məxrəcə gətirsəm, edər 3x - 2 bölünsün x, 3x - 2 də bu x - 2 ixtisarlarmı apardıqdan sonra cavab verir 3x. 315 nömrəli misalda ifadəni sadələşdirməyimizi istəyir, heç bir şərt verilmir. Biz şərti misalın özündən götürəcəyik. Başınız görərsiz ki, modulda 4x - 4a - 15 verilib. Deməli x-dan a-nı çıxanda müsbət rəqəm edir. Ən çoxda baxın bu kök alt ifadədən tapmaq lazımdır. Bax x - 4 - a-dır. Deməli x-dan 4 - a edəndə Ə, müsbət rəqəmdir. Ona görə mən bir qrafdan yazsam ki, x - 4 < a > 0-dan, onda x - a > 4-dən. Burda da x - a var. x - a 4-dən böyük isə, onların 4-də misli də 16-dan böyükdür. 16-dan böyük rəqəmdən 15-i çıxanda müsbət rəqəm edir. Demə x - a müsbət rəqəmdir, 4-dən böyükdür. Bunu da sadələşdirəndə alınır burda x - a. Yəni x - a müsbət olduğuna görə kök alt ifadədən azad olduqda heç bir dəyişiklik olmur. 3 vurulur x - a-ya. Kök alt ifadədən azad edirəm və x - 4 - a da qaldı yerində. Çünki bu kvadratla bu ixtisar gedir. Cavab verir 11. 316 nömrəli misalda a-nın b-nin e, e, daha doğrusu bunların kubları cəmini istəyir. Məsəl əyani olaraq göstərim sizə bayaq m ilə əvəz eləməm yəqin ki yadınızda qaldı. Orda 2 dərəcədən idi. Bu da 3-cü dərəcədən dolsa də kök6 ifadəmiz həmincə qaydayla kubları cəmi edir 4. Yəni kubları cəmi edəndə bununla kök6 3-cü dərəcədən köklər kubla ixtisar gedir. Yerdə qalır 2 + kök5 + 2 - kök5. Köklərlər islaq gedikdə cavab edir 4. Hasili də bir-birinin qoşması olduğuna görə 4-dən 5-i çıxanda mərfi -1. Mərfi -1 də 3-cü dərəcədə -1 olur kubları e, cəmi oldu 4, hasili oldu -1. a kub üstə qələ b kubunu açıram. a + b və bu düstur yəqin ki hamının yadındadır. a kvadratı - ab + b kvadratını mən a + b-nin kvadratı + 3ab şəklində açdım. bərabərdir 4 yazdım, çünki 4-ə bərabərdir. a + b-yə t deyib e, a b-1 desəm, sadələşdirsəm t³-ə görə 3t-4 şəklində olar və 3t-ni -t³-ə görə 4t şəklində yazsam, ortaq vuruqları cücüt mötərizə xaricinə çıxarsam, t-1 və t²+4=0 şəklində tənlik alınar. Misalda dəyişiklik etdim t kvadratı e, çıxmır t sıfır mötərizənin xaricinə onda qalır burada t kvadratı çıxıb 1 üstə gəlibsim burada da 4 çıxıb mötərizənin xaricinə t - 1. T kvadratı - 1 açanda t - 1 t üstə qələk 1 t - 1 mötərizənin xaricinə çıxır. Burada qalar t vurulsun t üstə qələk 1 burada isə 4 qalır. Daha sonra t - Bir qaldı yerində bu tərəfi sadələşdirdim t kvadrat üstə qələk t üstə qələk 4. Hasil 0-a bərabərdirsə bu ifadələrin hər biri ayrı-ayrılıqda 0-a bərabərdir. Onda t = 1 olur. t kvadrat üstə qələk t üstə qələk 4-ün isə diskriminantı 0-dan kiçik olduğuna görə bu tənliyin həqiqi kökü olmayacaqdır. Ona görə cavab edir D1. T-ni də elə əvəz eləmişdim bayaqları. a üstə qələk b-nə a üstə qələk b-ni də bununla əvəz elədiyimə görə elə cavabımız 1 götürülür. 317 misal nömrəli misalda deyir ki, ifadəni sadələşdirin. Məxrəcdən məxrəci buruq şəklində yazsam, bu hasili -12 cəmi ə, 32 olan, daha doğrusu hasili 32 cəmi -2 olan, 12 olan ədədlər -4 nə -8-dir. Ə, surətdən də bu deməli kök 6 - 4 + 2-nin kvadratıdır. Bu da onun ə, əksinin kvadratıdır. Yəni qoşmasının kvadrat x çıxırsın, - kök 6 x - 4-ün üsli x - 2-nin kvadratıdır. Bu kvadratlar ixtisar ixtisar gedər və bununla da məxrəc ixtisar getdikdə gördüyünüz bu ifadə alınır. Burdan da 2-lər daha doğrusu burdan çıxılsın 2 olur buradan da 2-lər islah getdikdə 2 iki dənə x - çıxılsın kök altı - 4 alınar. Aşağıda 4 dənə x kök altında ixtisar 4 var. Bunlar da ixtisar getdikdə cavab edər 1/2. 320 nömrəli misalda da ifadəni sadələşdirin deyir. Gördüyünüz kimi istəyirsiniz bunu kvadratə yüksəldin yaxud da mən dediyim kimi bu kök altında 2 - 1 bu da kök altında 2^2 1-in kvadratıdır. Kvadratla kök çıxar gedir aldığımı cavab edir -2, -2-nin də kvadratı edir 4. Rasionall, daha doğrusu kvadrat köklər və həqiqi sülqvətlər dərsindən bu qədər. Əgər videonu sona qədər izlədinizsə, deməli xoşunuza gəlib, like etməyi, komment yazmağı unutmayın. Abunə olun. Hələlik